Köp, həzmsizlik, qəbizlik, qarında şişkinlik. Adətən baxırıq öddə qatlaşımı olur və yaxud da ödün funksiyası yaxşı ifraz olunmur. Ödün funksiyası yaxşı olmursa, bağırsaqlar da yaxşı hərəkət etmir. Bu zaman nə edəcəm? Mən sizə yaxşı bir qarışım hazırlayacağım. 4 bitkidən resept. Deməli götürülür solmaz çiçəyi bitkisi. Raziananın toxumu götürülür və üzərinə əlavə edilir Məkkə gülü çiçəyi və 2-3 ədəd dəvə gözü, yəni acılıq otu götürürük. 200 ml qaynar su əlavə edirik üzərinə və 15 dəqiqə damalmasını gözləyirik. Nə edəcək? Solmaz çiçəyi, acılıq otu, Məkkə gülü və raziana. Bunlar birlikdə bağırsağın motorikasını artıracaq, şişkinliyi götürəcək, ödünüzü təmizləyəcək. Gündə bir dəfə profilaktik olaraq səhər acıqanını istifadə edə bilərsiniz. Bir stəkanı dəmlədikdən sonra içirsiniz. Əgər müalicə alırsınızsa, qəbizlik var, köp var, həzmsizlik var. Bu zaman bu qarışımı səhər-axşam yeməkdən 20 dəqiqə öncə istifadə edin. Əgər kiminsə ödündə daş varsa və hamiləliyin 3-cü trimestrdirsə, bu zaman istifadə etməyin. Mədə xorası olanlar da Məkkə gülüyə görə turşuluğu artıran məhsul olduğuna görə istifadə etməyini tövsiyə etmirəm. Bunu hazırlayın və yaxşı həzmə sahib olun.